Avropa Yeniden Qurma və İnkişaf Bankının Rəhbərlər Şurasının Səmərqənddə keçirilən 32-ci illik toplantısı çərçivəsində Azərbaycan nümayəndə heyəti bir sıra görüşlər keçirib. İqtisadiyyat Nazirinin birinci müavini Elnur Əliyevin Avropa Yeniden Qurma və İnkişaf Bankının Avrasiyada infrastruktur üzrə direktoru Yekaterina Miroşnik ilə görüşündə bankın ölkəmizdə həyata keçirilən dövlət özəl sektor tərəfdaşlığı və infrastruktur layihələrində iştirakından bəhs edilib. Ölkəmizin sosial-iqtisadi inkişaf prioritetləri həyata keçirilən infrastruktur layihələri barədə məlumat verilib. Moldovanın baş nazirinin müavini İqtisadi İnkişaf və Rəqəmsallaşma naziri Dumitro Alayba ilə görüşdə Azərbaycanın Moldova ilə əlaqələrə önəm verdiyi vurğulanıb, iqtisadi tərəfdaşlığın gücləndirilməsi üçün potensial diqqətə çatdırılıb. Qeyd olunub ki, ölkələrimiz arasında investisiya, ticarət, enerji və digər sahələrdə əməkdaşlığın inkişafı üçün geniş perspektivlər var.